Hər birinizə dərin təşəkkürümüzü bildiririk. Allah ruhlarını şad etsin. Və sizə bir söyləyim, əbədi yaşar bir musiqimiz, əbədi yaşar bir himnimiz. Tarixlər boyu milli bayrağımız kimi yenilməz olan Azərbaycan himninin səsləndiyi bir məqam yetir. Eşq olsun bu musiqinin bəstəkarlarına, icad edənlərə. Azərbaycan xalqını daim ayaq üstə düz saxlayıb qamətini əyməyən bu həzin musiqini dinləməyin məqamı gəldi. Azərbaycan himni səslənir. Azərbaycan himni bizim beşiğimizin layihəsi, analarımızın şirin həzin nəğməsidir.